Ötən gün Qafqaz Televiziyasının təşkilatçılığı və Avropa Türkiyə Konqresinin dəstəyi ilə Qubada bütün şəhid ailələrinə Qurban Bayramı münasibəti ilə qurban payları verilib. Səhər saatlarından rayonda yerləşən ətkəsmə məntəqəsində qurbanlıq qoşularının kəsimi başlanıb. Kəsimdən sonra bərabər bölünərək paketlərə toplanan bayram payları Qafqaz Televiziyasına gətirilib. Buradan rayonda fəaliyyət göstərən bütün inzibati ərazi dairələrinin nümayəndəlikləri tərəfindən şəhid ailələrinə ayrılan ətlər təhvil alınıb. Şəhid ailələri ilə bərabər Qurban Bayramı sovqatı rayonda yaşayan Aska türklərinin ailələrinə də paylanıb. Rayonun Aska türklərinə qonaq olan Qafqaz Televiziyası əməkdaşları və eləcə də Avropa Türkiyə Konqresinin Qafqaz regionu üzrə rəhbəri. Onları müsəlman dünyasının müqəddəs bayramlarından olan Qurban Bayramı münasibəti ilə təbrik ediblər. Bayramınız mübarək olsun, hayırlı bayramlar. Gəlin, buyurun. Avropa Türkiyə Konqresinin Qafqaz regionu üzrə rəhbəri hər il Qurban Bayramında belə tədbirlərin keçirilməsini dəstəklədiklərini bildirib. Burada hər sənə düzənli olaraq gerçəkləşdirilmiş olduğumuz Qurban kampaniyası Avropadakı ölküdaşlarımızın vermiş olduqları qurbanları Türk dünyasında ihtiyaç sahiblərinə ulaşdırıyoruz. Bu ihtiyaç sahibi insanlara burada da bu sene yine ulaşmayı Cenab-ı Allah nasip kısmet etti ülkücülere. Geldik Karabağ'da, Şamahlı'da kurbanlarımızı dağıttık. Bugün burada Kuba'da dağılıyor kurbanlarımız. Birçok Azerbaycan'daki birçok bölgede dağılıyor. Aynı zamanda Türk dünyasında da bu kurbanlarımız kesiliyor.